Bakıda sonsuzluqdan müalicə üçün MRT-yə göndərişə gələn təzə gəlinin kişi olduğu məlum olub. Bu barədə radioloq Dr. Elşən Abdullayev Səhiyyə televiziyasında və Araz FM-də müştərək yayımlanan sizin doktor verilişində qonaq olarkən deyib. Bir gənc qadın bir ginekoloqa müraciət edib, səbəb uşaq bir ildə evli olmaqlarına baxmayaraq hamiləliyin baş verməməsi olub. Ginekoloq müayinəsi zamanı, ultrasəs müayinəsini öz etdikdi zamanı görüb ki, bu qadının uşaqlığı yoxdur. Yəni, təyin eləyə bilməyib və müayinə, irəli müayinə olaraq MRT-yə göndərmişdi. Biz də baxdıq həmən pasiyentin müayinə zamanı, baxırıq ki, bəli, uşaqlıq yoxdur. Amma uşaqlıq olmaması ilə bərabər bu pasiyentin belə deyək, oğlana xas xarici cinsiyyət orqanları var. Lakin qatlanaraq dəri altına gizləndiyindən bu indiyə qədər görülmüyüb. Bəzən doğulan yeni oğlan uşaqlarında cinsi orqan qatlanmasına rast gəlinir. Peşəkar pediatrlar bu anomaliyanı vaxtında aşkar edə bilir. Lakin bəzi hallarda yanlış yoxlanış gələcəkdə bu cür fəsadlara yol açır.